Millət vəkilləri və müxtəlif ictimai təşkilatların rəhbərləri də Gəncə hadisələrinə öz münasibətlərini açıqlayıblar. Ölkədə xaos, qarşıdurma yaratmaq istəyənlərin məqsədlərinə çatmayacağını və ölkə vətəndaşlarının belə təxribatçılara qarşı olduğunu diqqətə çatdırıblar. Gəncədə bir qrup təxribatçı, xüsusən də xaricdən körükləndirilən təxribatçı şəhər meydanında toplaşaraq sabitliyi pozmağa cəhd etdi və təəssüfləndirici haldır ki, onlara qarşı heç bir zorakılıq tətbiq etməyən, ümumiyyətlə silahsız hadisə yerinə gəlmiş polislərə qarşı silah işlədildi. İki nəfər yüksək rütbəli, yüksək vəzifəli polis nəfəri, polis zabiti öldürüldü. Bu, bir daha onu təsdiq eləyir ki, həmin adamların məqsədi heç də kiminsə hüququnu qorumaq deyil, yaxud hansısa negativ hallara etiraz etmək deyil. Onların məqsədi Azərbaycanda polisləri, ümumiyyətlə dövlət məmurlarını öldürərək vətəndaşları qorxutmaq, ölkəni xaosa sürükləmək, Azərbaycanı Suriyanın, İrağın gününə salmaqdır. Mən bir mənalı şəkildə Gəncə hadisələrini terror kimi qiymətləndirirəm və mən düşünürəm ki, hər bir azərbaycanlı bugün həmən o terror hadisələrini pisləmək. Biz dövlətimizin yanındayıq, biz hökumətimizin yanındayıq və bu hadisələrin bir də təkrarlanmaması istiqamətində dövlətimizin gördüyü o bütün tədbirləri biz dəstəkləyirik.